son vaxtlar müəyyən qədər İranla olan münasibətlərdə, İran özünün daxilində gedən proseslər, İranda müəyyən mitinglərin baş verməsi, müəyyən insanların həbs edilməsi, öldürülməsi. Yəni İranda o götürəndə ümumi ictimai siyasi vəziyyət o qədər də sabit deyil. Bu hadisələr elə bu gün də davam edir. Ola bilər bunların da müəyyən qədər təsir olar, amma hadisə ciddi araşdırılmalıdır. Çünki Azərbaycan dövləti, İran dövləti ilə həmişə öz iqtisadi, siyasi əlaqələrini yüksək səviyyədə qurmağa çalışır. Azərbaycanın dövlət başçısı həmsə qonşu dövlətlərlə açıq siyasət aparır. O cümlədən İranın Azərbaycanda olan insanlara münasibəti, İranlılara münasibəti Azərbaycanda çox yüksək səviyyədədir. Yəni bizim aramızda həmişə münasibət yüksək olub, amma son vaxtlar xüsusilə Azərbaycan hökuməti ki, Azərbaycan dövlət başçısı faktiki olaraq Azərbaycan ordusu Qarabağdan əraziləri işğaldan azad etdi. Bundan sonra müəyyən qədər problemlər yarandı. Yadınıza gəlir ki, Cəbrayıl ətrafında orada müəyyən hərbi əməliyyat, hərbi nəzərlər, təlimlər keçirməyə başladılar və s. Yəni, indi bu məsələ araşdırılmalıdır. Yəni, deyirəm, bu məsələ şəxsi zəmində də ola bilər. Heç kim bir gün deyə bilməz ki, bunu İranın xüsusi xidmət orqanları edib. Amma başqa hallar da araşdırılmalıdır. Yəni, hüquq mühafizə orqanlarımız kifayət qədər təcrübəli orqanlardır. Yəni, məsələni araşdırıb ümumi rəy verəcəklər. Vahid müəllim, bu arada elə sizin də tamaşaçıların da diqqətinə çatdırım ki, Tehran şəhər polis idarəsinin rəisi general Hüseyn Rəhimi baş verən olayla bağlı açıqlama verib və bildirir ki, Azərbaycan səfirliyinə hücum edən şəxs saxlanılıb. Bundan öncə də bu barədə təbii ki, məlumatı biz də verdik və general Hüseyn Rəhimli deyir ki, bugün səhər saatlarında bir nəfər Azərbaycan səfirliyinə daxil olaraq odlu silahla atəş açıb, nəticədə bir nəfər ölüb, iki nəfər yaralanıb. Onun sözlərinə görə polisin sayıqlığı nəticəsində hücum edən şəxs dərhal yaxalanıb və barəsində araşdırma davam edir. Həmin şəxs iki az yaşlı uşağı ilə səfirliyə daxil olub. Demək tək olmayıb, həm də övladları ilə səfirliyə daxil olub. Bu bizim üçün indi yeni aydın olan məsələlərdən biridir. Həmin şəxs iki az yaşlı uşaq ilə səfirliyə daxil olub. İlkin istintaqda hücum edən şəxs səbəbinin şəxsi və ailə problemləri olduğu ilə bağlı olduğunu bildirir. Bir qədər öncə siz şəxsi zəmində ola bilər deyə bir açıqlama verdiniz. İndi həmin şəxs də ilkin dindirilmə zamanı bildirir ki, şəxsi və ailə problemləri var. Hər halda indi biz bu məlumatın düzgünlüyünə ümid edirik. Amma istənilən halda bu hadisənin... Buyurun, buyurun. Sözünü kəsir. Deməli, İran polisi məlumatı verdi şəxsi zəmində. Amma mən belə hesab edirəm ki, bizim hüquq mühafizə orqanları bunu ciddi araşdırılmalıdır. İndi o şəxsi zəmində o uşağına ola niyə girib, səbəbi nədir? Yəni, sığınacaq istəyirsə bu tamamilə başqa bir məsələdir. Yəni, sığınacaq istəyirsə bunu rəsmi şəkildə də müraciət edib istəyə bilərdi. Niyə o silahla ora gəlib, niyə silahla bərabər uşaqlarla ora gətirib? Yəni, burada çox ciddi araşdırmaya ehtiyac var. Əlbəttə, İranın hüquq mühafizə orqanları bu məsələdə çalışacaqlar ki, həqiqəti üzə çıxarsınlar, əlbəttə mən buna arxayınam, amma bizim hüquq mühafizə orqanları daha ciddi araşdırma aparmalıdırlar. Çünki ümumiyyətlə, bayaq qeyd elədim mən, səfirliyimiz qorunur və toxunulmazdır. Ümumiyyətlə, səfirlər hər yerdə olduğu kimi İranda da. Ona görə də indi hətta o əməkdaş orada rəhmətə gedir. Onun ailəsi var, uşaqları var və s. bayaq dedim, Allah rəhmət eləsin. Yəni, araşdırmaya ehtiyac var. İran rəsmlərinin nə məlumat verilməsindən asılı olmayaraq bizim hüquq mühafizə orqanları bunu ciddi araşdırmalıdır.